Dekabrın içinde Salyan şəhərində kiraya qaldıqları mənzildə iki nəfər hərbi qulluqçumuzun dəm qazından zəhərlənərək ölmələri faktları üzrə Salyan rayon prokurorluğunda araşdırma aparılır. Muğan TV bu barədə reporta istinadən bildirir. Qeyd edək ki, hadisə rayonun PMK 23 adlanan yaşayış massivində qeydə alınıb. Belə ki, 4 mərtəbəli yaşayış binasında kirayada yaşayan Neftçala rayon sakini 1995-ci il təvəllüdlü Ağa Məmmədov Rüfət Orucuoğlu və Sabirabad rayon sakini 1938-ci il təvəllüdlü Ələkbərzadə Davud Qabiloğlu dəm qazından boğularaq ölüblər. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub, onların yaşadıqları mənzilə baxış keçirilib. Meyitlər daxili və xarici müayinədən sonra adiyyat üzrə təhvil verilib. Məlumata görə rayon ərazisindəki en sayılı hərbi hissədə müddətdən artıq həqiqi hərbi xidmət edən Rüfət Ağa Məmmədov və Davud Ələkbərzadə sözü gedən yaşayış massivində kiraya qalırmışlar.